Həyat nədir? Biz niyə yaşayırıq? Suallarına cavab axtarışındayıq. Ramiz Övşənin bir şeirində dediyi kimi: Şirin şirin yuxudaydıq, bir zalım oyatdı bizi. Anaların qucağından bu dünyaya atdı bizi. İstiqamət yolların ağına, bəxtimizin sorağına qatdı bizi qabağına, əlində oynatdı bizi. Biz ki yol nədir bilməzdik, biz ki ölüm nədir bilməzdik, bilsək dünyaya gəlməzdik analar aldatdı bizi. Yəni insan dünya niyə gəldiyini bilmir, axtarır, hərda, yəni bəşər tarixi boyunda insan həmişə özünə bu sualı verib ki, mən bu dünyada niyə varam? Ona görə də ölümü düşündüyük mü, insanın ən çox maraq göstərdiyi şeylərdən biri ölüm, biri də həyatdır. Ya həyatın başlanğıcıdır. Müxtəlif teorilər var həyatın başlanğıcı ilə əlaqəli. Amma bunu fikirləşin ki, heç bir zaman bir şey bir insan elmi araşdırmalar edib danışırsa, o nə deyirsə düzdür. Belə düşünməmək lazımdır. Hər zaman Allahın bizə verdiyi ağlımızı istifadə edib ağl süzgəcimizdən bunu keçirməliyik, əziz dostlar. Yəni bilimsəl ölüm, elmi bir şeylə danışır, hə, deməli doğrudur, demək biraz düzgündük. Heç kimin heç nə bilmədiyi yerdə Bir insan hər şeyi bilmiş kimi görünə bilər. Mən sizə bir şey danışım. Məsələn, bu deyək ki, teori də var. Məsələn, canlılıq necə yaranıb? İlk başda necə yaranıb? Eh, abiogenesis deyirlər. Və yaradılışda ilk cansızdan canlıya keçiş forması. E, deyək ki, məsələn, darvinizm teorisi, biraz təkamül teorisi, yəni bir inkişaf var canlılar arasında. E, biz onu da sonra incəyərik. E, Cansızlıqlardan canlı yaranıb. Və buna eboya genesis deyirlər elmində. Bilmirəm, e, yəni bu bu elm qolunun adı eboya genesis də Azərbaycan dilində nədir bilmirəm. E, Orda görəcəyik o elmin bəzi açıqlamaları, elm deməyək də, müəyyən elm adamlarının, hamısını deməyək. Müəyyən elm adamlarının açıqladığı bəzi şeylər e, görürük ki, ağlıdan uzaqdır məsələ. Məsələn deyək ki, burada bir maşının hissələri var. Bir maşındur, onun hissələri hazırdır. Məsələn burada elm o, o açıqlamalarda, o teoriyalarda belə bir şey deyir. Düşünün ki, illər keçir, çox uzun zaman keçibdir. Milyard illər deyək ki, yaradılış davam etdikcə, yəni ilk dünyanın və ya kainatın yaradılmasını 13 milyard il bundan qabaq Big Bang teorisi ilə açıqlayırlar. Daha sonra canlılıq, canlılıq Əməliyyən bir vaxtdan sonra canlılıq baş verir. Yəni fikirləşin ki, məsələn, belə bir maşının hissələrini yan-yana qoymuşuq və bu sonda bu yığılır bir dənə qırmızı bir maşın olur. Milyard illər keçsə belə bu qeyri-mümkündür, əzizə sanar. Yəni maşın belə bir az insan deyə ya canlılıq yanında vəsit qalır, amma gəlin maşından baxaq. Maşın məsələn bu maşın öz-özünə bir maşın ola bilər, maşının bütün hissələri var deyək, hazır. Və bunun ikinci bir tərəfi də, məsələn buna baxaq. O maşının hissələri az öncə gördüyümüz maşının hissələri dünyanın fərqli yerlərindədir. Məsələn, deyək ki, maşının qapısı fərqli yerlərdə, təkərlər fərqli yerdədir. Bunun da bir yerə gəlməyi, bir arada bir yerə toplanıb maşın olmağı daha da qeyri-mümkünləşir. Və sonunda deyək uzun zaman keçdi deyirlər və uzun zaman keçəndə o maşının hissələri ortada qalmış. Bir e, maşının məsələn bir qapısı orada çürüyür gedir, başqa bir şey burada çürüyür gedir. Yəni ən basitindən, ən ən sadəsindən belə biz görürük ki, bu qeyri-mümkündür. Ağlımız var, araşdırmalıq və həqiqəti özümüz tapmalıyıq. E, başqa araşdırmalar, başqa e, mövzularla yenə görüşmək ümidi ilə hər birinizə salamlaram